Təbii ki, Azərbaycan dövlət qəz siyasətinin koordinatoru və onun koordinasiya edən lideri Ramiz Əmmədov. Mən dəfələrlə demişəm ki, tərtər işi cinayətinə Ramiz Mehdiyev rəhbərlik edib. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan Partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı Mehdiyevin bu cinayəti Nəcməddin Sadıqov, Hikmət Həsənov, Xanlar Vəliyev, Şəfayət İmranov, Zakir Qaralov və o dövrün güc strukturlarının rəhbərlərinin əli ilə etdiyini bildirib. Cahandar bəy, tərtər işi cinayət işində yüksək rütbələrin həbs olunacağını dediniz. Sualı konkret qoyuram. Ramiz Mehdiyevin tərtər işindən birbaşa bağlı olduğunu bu işin rəhbəri mən bəli, dəfələrlə demişəm. Rəhbəri olduğunu deyir. İşini koordinasiya edib, işi cinayət edib. Sual da bundan ibarətdir ki, Ramiz Mehdiyev kimlərin vasitəsilə, hansı isimlərin əli ilə bu işi koordinasiya edib, idarə edib? Nəcməddin Sadıqov, Hikmət Həsənovlar, hərbi prokurorluqda Xanlar Vəliyevlər, bir dənə baş prokuror, hərbi prokurorun malı, Şəfayət İmranovların əlindən. Eyni zamanda təbii ki, o dövrün baş prokuroru Zakir Qaralov, o dövrün Daxili İşlər Naziri, dövrün məhkəməsinin sədri. Çünki o dövrdə hərbi məhkəmədə, varili məhkəmələrdə və apellyasiya məhkəmələrində işlər təkrar məhkəmələrə qaytarılanda onlar ilkin məhkəmənin qərarlarını təsdiq ediblər. Təsdiq olunubsa, hərbi cinayətin üstünün açılmamasını koordinasiya edən kim ola bilərdi? Ən yüksək olan məmur, ən yüksək olan Rus uşağı, ən yüksək olan Fars uşağı, erməni uşağı ola bilərdi. Doğrudur mu? Bu kim ola bilərdi? Təbii ki, Azərbaycan dövlət qəz siyasətinin koordinatoru və onun koordinasiya edən lideri Ramiz Əmmədov. O tapşırırdı. Cinayət baş verirdi. Hərbi prokurora tapşırı verirdi ki, onu örf bastır et. Məhkəmələrə tapşırı verirdi ki, qərarı verir. Bu, hamısını Moskva oturub bir-bir idarə eləmirdi ki. Düyməni Moskva basırdı, burada sənətkarlar hərəkətə keçir, Ramiz Əmmədov üstə koordinasiya edir. Tərtər cinayətinin birbaşa açılması prosesində baxarsınız. Ən sonda generallar ifadə verəcək, ən sonda Zakir Qaralov ifadə verəcək ki, mənə bu işin bir olmasını Ramiz Əmmədov istəyir. Axırda Ramiz Əmmədov istəyir. Çünki aşağıdan olan həbslər gətirəcək təpiyə dırmaşdıracaq. Bugün Ramiz Əmmədov üçün də onun həyəcanını keçirir. Ramiz Əmmədov üçün müdafiə edən partiya rəhbərləri, siz xəyanətin içərisindəsiniz, geri çəkilin. Filosof geri çəkilin. Televiziyalardan, mətbuatdan, ayrı-ayrı partiyalar üzərində qurduğun oyunlardan geri çəkil, filosof. Kimi deyirsiniz? Bilirəm, o bilir mən kimi deyirəm. Bəs Cahandar bəy, bu istintaq araşdırma aparır mı sizcə bu barədə? O adını çəkinən Zakir Qaralovdu, Xanlar Vəliyevdi, onları dindirilmi? O cinayət açıq. Artıq istənilən an, bir dənə müstəntiq o işi tapşır, cinayətkarların hamısı həbs olur. O iş açıqdır, zərər çəkənlər ifadələrini verir. İş sübut olunub cinayətin törədilməsi. Sadəcə o cinayəti törədənlər aşağıdan yuxarı bir-bir tutulacaqlar təpiyə qədər. Təpədə dayanacaq və dövlət qalib gələcək.